Biz həmişə alimlərin dəvətində, alimlərin təbliğində, tə sahabələrin zamanından bu günə kimi görürük ki, yolun bir olduğunu bizə deyirlər. Peyğəmbər sallallahu əleyhi və səlləm öyrətdiyi yol birdi. Bir neçə deyil. Fərqli-fərqli yollar da bir dənə haqq yol var. Bunlar isə deyirlər ki, yox Sən də getdiyin yol haqqdır, mənim də getdiyim yol haqqdır, bu nə problemdir ki? Sən o yoldan get, mən bu yoldan gedirəm. Bax, Allah Subhanahu va Taala isə bizi bir yola yönədir. Ayənin əzəmətinə baxın. Anam surəsinin 153-cü ayəsidir. Allah Subhanahu va Taala buyurur ki: "Və inna hada sirati mustaqimən fattəbi'uhu." Bu deyir. Bax, bir dənə. Bu deyir. Mənim doğru yolumdur, onu tutub gedin. "Və inna hada" həqiqətən bu sirati mənim yolumdur. Mustaqimən Düz yoldur, doğru yoldur. Fattabi'uhu. Ona tabe olun. Onu tutunub gedin. Burada da bitmir. Bu əslində bizə kifayət eləməlidir və Allah Subhanahu taala kamil şəkildə çatdırır. Bax, sonra ardına baxın. "Wa la tattabi'us subul fa tatarraqa bikum an sabeilihi. Zalikum wasaakum bihi la'allakum tattakun." Başqa yollara uymayın. Deməli başqa yollar var, olacaq və Allah Subhanahu taala bunu bizlərə xəbər verir. Bizi öz yoluna tək olan bir yoluna yönəldir başqa yollara uymayın. Yaxşı. Deyək ki, biz bu vədə bu Allah Subhanahu tam bu əmrinə riayət etməlik başqa bir yollara uyduq. Və bəzi insanların dediyi kimi, nə olsun sən də o yolla gərsən sən də düzdür, mən də bu yolla gərəm mən də düzdür. Düz yolla gərəm. Təhlükəsinə bax. Allah Azza və Cəna buyurur, çünki o yollar, o bir yola müxalif olan yollar sizi Allahın yolundan uzaqlaşdırar. Təhlükə çıxdı üstə görsən. Gör nə qədər zəhmətli təhlükədir. Allah Subhanahu taala deyir ki, mənim yolumdan tutun, mənim yolundan e, gedin, doğru yolum budur, başqa yollara uymayın. Yaxşı, başqa yollara ulsan təhlükə nədir? Deyir, o yollar sizi Allahın yolundan uzaqlaşdırar. Allah bunları sizə tövsiyə etmişdir ki, pis əməllərdən çəkinəsiniz. Bu ayə bizə dinin dirəklərindəndir. Bax gör, nə qədər məsələlər var burada. Allah Subhanahu taala yolun bir yol olduğunu bildirir bizə. Haq yolun bir yol olduğunu bildirir bizə və eyni zamanda bu yolun yanında başqa yolların da olduğunu bizə bildirir. O yolların təhlükəsidir ki, o yollar sizi Allahın yolundan uzaqlaşdırar.